Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi mətbuata bəyanatlarla çıxış ediblər. Hörmətli cənab Prezident, hörmətli qonaqlar, xanımlar və cənablar, İlk növbədə cənab Prezident, bir daha sizi Azərbaycanda səmimiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmişsiniz. Əminəm ki, sizin səfəriniz Misir-Azərbaycan əlaqələrinin inkişafına böyük töhfə verəcəkdir. Biz bugün həm təkbətək görüşdə, həm nümayəndə heyətlərinin iştirakı ilə keçirilən görüşdə bir çox məsələləri müzakirə etdik və gələcək əməkdaşlıq haqqında vahid mövqeyə gəldik. Bu əməkdaşlıq dərinləşdirilməlidir və genişləndirilməlidir. Bunun üçün bütün imkanlar var və bir daha bugünkü səfər bunu təsdiqlədi. Biz bundan sonra da beynəlxalq təşkilatlarda birgə fəaliyyət göstərəcəyik, bir-birimizi bundan sonra da dəstəkləyəcəyik. Necə ki, bugünə qədər iştirak etdiyimiz beynəlxalq təşkilatlarda istər BMT olsun, Qoşulmama Hərəkatı olsun, İslam Əməkdaşlıq Təşkilatı olsun, bu təşkilatlar çərçivəsində qarşılıqlı dəstək göstəririk. BMT ilə bağlı olan məsələlər artıq dünyada uzun illər müzakirə edilir. BMT-dəki islahatlar haqqında fikir mübadiləsi aparılır. Mən çıxışlarımın birində bildirmişdim ki, bu islahatlara böyük ehtiyac var və hesab edirəm ki, Təhlükəsizlik Şurasının tərkibi genişləndirilməlidir. Bir daimi yer mütləq İslam Əməkdaşlıq Təşkilatının üzvünə verilməlidir və İslam Əməkdaşlıq Təşkilatı özü məsləhətləşmələr əsasında bu namizədliyi irəli sürməlidir. Digər daimi yer qoşulmama hərəkatına verilməlidir və qoşulmama hərəkatına sədirlik edən ölkə bu yerə sahib olmalıdır. Hesab edirəm ki, bu ədalətli olar. Çünki 2-ci dünya müharibəsindən artıq 80 ilə yaxın vaxt keçir, dünya dəyişib və tezliklə bu dəyişiklər davam edir. Ona görə bu hesab edirəm ki, islahatlar daha ədalətli və təhlükəsiz dünyanın yaradılmasına xidmət göstərəcəkdir. Biz bugün regional təhlükəsizlik məsələlərini müzakirə etdik və eyni zamanda gələcəkdə təhlükəsizlik sahəsində əməkdaşlığı dərinləşdirmək üçün fikir mübadiləsi apardıq. Beynəlxalq terrorçuluğa qarşı birgə mübarizəmizi gücləndirməyə qərarına gəldik. Buna böyük ehtiyac var, çünki beynəlxalq terrorçuluq bütün dünya üçün böyük təhdiddir və bu təhlükəyə qarşı ancaq səylərin birləşdirilməsi nəticəsində uğurla mübarizə aparmaq mümkün olacaqdır. Bugün mən hörmətli qonağımı bizim bölgəmizdə gedən proseslərlə məlumatlandırdım. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi başa çatdı. Artıq bu münaqişə həll olundu. Qarabağ Azərbaycanın ayrılmaz hissəsi olaraq qalır və əbədi qalacaqdır. Və biz işğala son qoyaraq artıq sülhə daha da yaxınlaşmışıq. Hələ ki, sülh əldə edilməyib və Azərbaycanla Ermənistan arasında imzalanacaq sülh müqaviləsi artıq sülhün əldə edilməsinə gətirib çıxaracaq. Biz bəlli olan təklifləri irəli sürmüşük və bütün əzab əziyyətlərə baxmayaraq, bütün dağıntılara baxmayaraq yenə də hesab edirik ki, sülh müqaviləsi mütləq imzalanmalıdır. Əks təqdirdə bizim bölgəmizdə təhlükələr daha da arta bilər.
Azərbaycan 30 ilə yaxın davam edən işğala hərbi siyasi yollarla son qoydu. Öz ərazi bütövlüyünü bərpa etdi. BMT-nin 4 qətnaməsini icra etdi özü. Halbuki bu qətnamələri BMT özü icra etməli idi. Və BMT Təhlükəsizlik Şurasının islahatlarının labüdlüyü məhz buna əsaslanır. Çünki biz 30 ilə yaxın bu qətnamələrin icrasını gözləmişik, amma bunu görməmişik. Yəni, burada həm ikili standartlar hökm sürürdü, həm ayrı seçkilik hökm sürürdü. Biz bu müharibəni apararaq işğala son qoyduq və ədaləti bərpa etdik. İndi isə azad edilmiş torpaqlarda qrup yaradırıq və bütün dağıntıları görərkən bir daha görürük ki, hansı bəladan biz Azərbaycanı və bölgəni qurtardıq. Biz eyni zamanda bugün ticarət-iqtisadi məsələlərini geniş müzakirə etdik. Keçən il Azərbaycanda müştərək hökumətlərarası komissiyanın iclası keçirilmişdi və növbəti komissiyanın keçirilməsi ərəfəsində bax, bugün hörmətli qonağımla əldə edilmiş razılaşmaları biz həyata keçirtməliyik ki, növbəti iclasda artıq konkret addımlar atılsın. Sahələr də müəyyən edilmişdir. Əczacılıq, sənaye sahələri, alüminium sənayesi, energetika, neft sənayesi, o cümlədən bərpa olunan energetika sahəsi, burada da böyük imkanlar var. Mən deyə bilərəm ki, hörmətli prezident Cənab Sisi tərəfindən aparılan islahatlar Misir dövlətinin imkanlarını böyük dərəcədə gücləndirə bilmişdir. Misir bugün yerləşdiyi bölgədə sabitləşdirici rol oynayır. Biz bunu çox təqdir edirik və əldə edilmiş nailiyyətlərlə öz dostlarımızı səmimiyyətlə təbrik edirik. Və əminəm ki, bizim ikitərəfli əlaqələrimizin uğurlu inkişafı həm xalqlarımız üçün, dövlətlərimiz üçün çox faydalı olacaq. Eyni zamanda yerləşdiyimiz bölgələrə də əlavə sabitlik gətirəcəkdir. Çünki sabitlik olmadan heç bir ölkə uğurla inkişaf edə bilməz. Bir çox başqa layihələr də müzakirə edilmişdir. Bugün bu mətbuat konfransından sonra nahar zamanı biz işgüzar müzakirələri davam etdirəcəyik. Bir daha hörmətli prezidentə, Azərbaycana səfər etdiyi üçün təşəkkürümü bildirmək istəyirəm. Dost və qardaş Misir xalqına daim rifah və firavanlıq arzulayıram. Sağ olun. Bismillahirrahmanirrahim. Azərbaycan Respublikasının Prezidenti möhtərəm cənab İlham Əliyev, xanımlar və cənablar. İlk növbədə Azərbaycanda olmağımdan məmnunluğumu ifadə etmək istəyirəm. Diplomatik əlaqələrin qurulmasından bəri Azərbaycana gələn ilk Misir prezidenti olmaqdan şərəf duyuram. Biz ötən il ölkələrimiz arasında diplomatik münasibətlərin yaradılmasının 30 illiyini qeyd etdik. Eyni zamanda ölkənizin, sizin rəhbərliyinizlə qazandığı böyük uğurları xüsusi qeyd etmək istəyirəm. Azərbaycan xalqının və hökumətinin səyləri nəticəsində yaradılmış bu gözəllikləri görmək bizi çox valeh etdi. Sizin ölkənizə davamlı inkişaf və tərəqqi arzu edirəm. Həmçinin cənab prezident İlham Əliyevə səmimi qəbula və qonaqpərvərliyə, bura gəldiyimiz ilk gündən hiss etdiyimiz qonaqpərvərliyə görə dərin təşəkkürümü bildirmək istəyirəm. Tərəflər arasında danışıqlar çox gözəl və müsbət mühitdə keçmişdi. İstərdim ki, ölkələrimiz arasında münasibətlərin inkişafı ilə bağlı səylərimizi daha da gücləndirək. Ölkələrimiz arasında siyasi dialoqun hər iki xalqın mənafeyi naminə davam etdirilməsini istəyirik. Və müxtəlif sahələrdə ikitərəfli əməkdaşlığın inkişafında maraqlıyıq. Xalqlarımızın dini,
tarixi yaxınlıqlarını nəzərə alaraq, iqtisadi, ticari və mədəni sahələrdə əlaqələrimizi daha da inkişaf etdirmək niyyətindəyik. ولقد أكدت أيضا خلال هذه المباحثات على أهمية تنشيط التبادل التجاري بين البلدين. Onda deyim ki, danışıqlar zamanı iki ölkə arasında ticarət dövriyyəsinin artırılmasına dair razılıq əldə olunmuşdu. Əlbəttə ki, bütün bunlar mövcud siyasi iradənin fonunda əlçatandır və inkişaf etdirilməsi mümkündür. Həmçinin hökumətlər arası müştərək komissiyanın 6-cı iclasında əldə olunmuş razılaşmaların həyata keçirilməsi ilə bağlı və komissiyanın növbəti iclasının gündəliyinə salınacaq məsələləri müzakirə etdik. Misirdə əczaçılıq sahəsində əldə olunmuş nailiyyətləri vurğuladıq. Mövcud infrastrukturdan Azərbaycanın dərman ehtiyaclarının ödənilməsi üçün hazır olduğumuzu bir daha bildirdik. Müzakirələr zamanı Misirdə elektrik enerjisi istehsalı sahəsində həyata keçirilən islahatları, yaradılmış infrastrukturu bir daha qeyd etdim. Son 9 il ərzində əldə edilmiş bütün təcrübəmizi Azərbaycan tərəfi ilə bölüşməyə hazır olduğumuzu bildirdim. Görüşlərdə Misirin xarici investorlar qarşısında mövcud maneələrin aradan qaldırılması, onlar üçün şəraitin yaradılması və hüquqi prosedurların daha da asanlaşdırılması istiqamətində görülən tədbirlər barədə danışdıq. Misirin Afrika qitəsinə qapı rolunu oynadığını nəzərə alaraq, ölkələrimiz arasında azad ticarət sahəsində imzalanmış sazişlərin vacib əhəmiyyət kəsb etdiyini vurğuladıq. Eyni zamanda Bakı ilə Şarm el-Şeyx arasında birbaşa hava əlaqəsinin olmasını xüsusi qeyd edərək, iki ölkə arasında birbaşa reyslərin sayının çoxaldılmasının vacibliyini, bunun iqtisadiyyat və ticarət sahələrində əməkdaşlığımıza töhfə verəcəyini bildirdim. Cənab İlham Əliyevlə danışıqlar zamanı ümumi maraq kəsb edən bir çox regional və beynəlxalq məsələlərə dair müzakirələr apardıq. Görüş zamanı həmçinin bütün dünyada siyasi dialoqun davam etdirilməsinin vacib olduğunu və məsələlərin hərbi güc yolu ilə həllinin heç də labüd olmadığını bildirdik. Bütün dünya COVID-19 pandemiyasından xilas olmamış, Rusiya-Ukrayna böhranı beynəlxalq iqtisadiyyata və ticarətə daha bir zərbə vurdu. İstər ərzaq təhlükəsizliyi, istər energetika, istər dənizçilik, İstərsə də turizm və əczaçılıq sahələrinə çox mənfi təsir göstərdi. Cənab Prezident Əliyevə bir daha böyük uğurlar və müvəffəqiyyətlər diləyir. Onun müdrik siyasəti nəticəsində qazanılmış bütün bu nailiyyətlərin davamlı olmasını arzu edirəm. Biz Azərbaycanla Ərəb Dövlətləri Liqası arasında da əlaqələrin inkişafını dəstəkləyirik və bundan sonra da dəstəkləyəcəyik. Sonda Azərbaycan xalqına və Azərbaycan Respublikasına davamlı inkişaf və rifah arzulayıram. Çox sağ olun. Salamu aleykum və rahmetullahi və barakatuhu.